Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün mən sizlərlə çox sadə, çox asan, az ərzaqdan istifadə edərək gözəl bir karamel hazırlayacağım. Çox gözəldir, qatlığı bu türdür. Tortlarınızda, şiriniyyatlarınızda istifadə edə bilərsiniz. Qalın bir tavanın içərisinə bir çay qaşığı un əlavə edirəm. Un kızılı rəngi olana qədər qovururam. Unumuz qovruldu, bu cür qızılı rəng oldu. Bir xörək qaşığı kərə yağıdı, içərisinə əlavə edirəm. Bu cür qarışdıram, yağımız əriyir. Yağımız əridikdən sonra 5 xörək qaşığı şəkər tozu götürmüşəm. Yarım stəkan qədər və qarışımın üzərinə əlavə edirəm. Bu cür gözləyirəm ki, karamelizə olsun. Bu cür qarışdırıram yavaş-yavaş, şəkəriniz əriyənə qədər bu cür qarışdırıram. Qarışdırıram bu cür, şəkər təmiz əriyib, yəni içərisində şəkər hiss eləmirəm. Yarım stəkan südü möhkəmcə qızdırmışam, qaynar süd. Az-az əlavə edirəm qarışımın içərisinə. Ocağın altını söndürürəm. Karamelimiz hazırdır. İndi boşaldacağım başqa bir qaba. Əziz xanımlarımız, karamelimiz hazırdır. Çox gözəl alınıb. Qatılığı çox gözəldir. Bu cür qatı. Siz də hazırlaya bilərsiniz. Şiriniyyatlarınızda, tortlarınızda istifadə edə bilərsiniz. İstəsəniz, bağlı qabda, soyuducuda saxlaya da bilərsiniz. Əgər bəyəndinizsə, kanalıma abunə olaraq mənə dəstək olmağı unutmayın. Yeni videolarda görüşərik.